Kasbida modal verbs 80-ci sualdan sonra yenə yani 81-ci sualda baxırıq. 80-ə kimi çünki izah eləmişəm. You spend too much money on clothes. Oyunlara çox pul siz xərcləyirsiniz. Burda nə qoya bilərik? Məsələn, I wouldn't don't have got to olmaz. Çünki haven't got to olmalıdır. Don't have got to anlayışı yoxdur. Have gotdursa, əgər have got has got sualın inkarı özü düzəldir. Amma burda modal verb-dən söhbət gedir. Have have got to modal feli var ki, onun ə, sualı inkar daha doğrusu inkarı haven't got to olur. Haven't got to. Burda da haven't got ə, to olmadığına görə anı çıxartdıq. Həstə olmaz, you ana həstə olmaz. Həm utsuz həftdir, çünki ə, ə, haven't o deyəlmiş şey yoxdur. Don't need də yoxdur modal verb kimi, çünki don't need əsas fel kimi dəyə, onu da çıxardırıq. Sonra qalır burda D variantı. Yəni, don't have to bir dənə yeganə düzgün variant kimi götürəcüyük D variantını. Don't have to. 80-i dedim, eyb yoxdur, 80-dən başladım. 81-ci suala baxırıq. C deməli Jane qıçını zədələyib. Buna görə o həkimə görməliydi. Yəni həkimə baş çəkməliydi. Burda cümləyə baxırıq. Xəbərə baxın hətt. Hətt amorfildir də bütün zamanda eynidir. Bütün zamanda eyni olanda onda üçüncü şəxsə baxırıq ki, bu bütün şəxslərdə əgər e, eynidirsə, deməli bu üçüncü şəxsə esqəbil eləməyibsə, keçmiş zamandadır. Ona görə biz burada hansı variantlara çıxardacağıq? A-nı çıxartdıq. Həm to ilə işləmir, masda to ilə işləmir. Ona görə həz çıxır, is able çıxır, çünki olar indiki zamanda da qalır. have to D variantı. 62-yə 82 baxırıq. 82-dən modal verbs-i seçirik. She likes to run in the evenings. Uh, Batsanton she has a meeting. She to go to elə bir modal feel götürəcək ki, o to ilə işlənəcək və xəbərimizə baxın has re, meeting so likes inki zamanda da biz demək keçmiş modal lazımdır 82-də e çıxır. Masdan sonra to gəlmir, şundan sonra to gəlmir. Don't need deyirəm bir şey yoxdur. Yəni əsas fel kimi də o. Deməli olacaq onda C variantı. Modal verbs kimi deyirsə olacaq C variantı. 82 C variantı. 6-cı suala baxırıq 83-də. Deməli cümlədə was var, keçmiş zamanda to var. Ə, deməli tolu modal fel olacaq onda. Must tuna istəmir. Sonra have to bizə lazımdır çünki burada wası görürük cümlədə. Shutla istəmir. Hadn't to deyilən belə bir anlaşılır. Didn't have tolar. Çünki hətta to onun inkarı didn't həttuldu. Ona görə qalır burada bir dənə B variantı. 64-də baxırıq 84-cü sualda düzgün variantı tapırıq. Paulun arvadı xəstədir və gecə yarısı xəstə idi. O həkimə çağı, o həkim çağırmalı oldu, yoxsa həkim çağırdı. İndi tərcüməyə baxırıq. Burada became keçmişdədir. Has to lazımdır. Bizə has to lazımdır və burada qalluq, deməli B, E, J yoxsa D. Became keçmişdədirsə kəndə çıxır, masta çıxır. Yaxşı, burada iki cavab var. Must, daha doğrusu, həttə yoxsa kut. Əlbəttə ki, həttə olacaq. Niyə? Çünki kut bacarığı bildirir. Əqli, fiziki bacarığı bildirir, amma həttdə isə məcburiyyət var. Ona görə biz D variantını 84-də D variantını götürürük. 85-ci suala baxırıq. James bu TOEFL imtahanını verməldi bu il. Lakin onun əmsu kazın, həmsu uşaqlar. Cümlədə has to indiki zamandadır və has to-nun sual inkarı tutazla düzəlir, tutazla düzəlinsə. Və ikinci tərəfdə bat varsa ziddiyyət var, deməli ziddiyyət. Baxın, kazınsa cümlədədir. Deməli burada doesn't ola bilməz. Haven't to deyən şey yoxdur. Doesn't have to olmalıydı. Hasn't to səhvdir. Deməli düzgün variantımız oğundur D variantı. 85-də götürdük D-ni. 86-cı suala baxırıq. 86-da My maze to a lot of work at home so I do shopping. Burada haven't to have-t çünki haven't to deyilən şey yoxdur. Dedik ki, have to modal feli düzdazla gəlir və bir də haven't got to var. Hmm, haven't got to var, hasn't got to var, hadn't got to var. O da məlum ələdə. Amma burada elə bir ə, variant yoxdur deyə biz buradan inirük. Məsələn, 86-da have to olmaz, maymaz edə. Ona görə C çıxır. Ə, doesn't have to olmaz, doesn't have to ola bilərdi. Ona görə çıxartdıq. Və hadn't to da olmur, E də çıxır. Qalır AB var idi. Haven't to deyilən şey yoxdur, yanlışdır. Qalır B variantı. Demə düzgün variantımız oldu B. 87-yə baxırıq. 87-də birinci tərəfdə, ikinci tərəfdə tuuludsa, hər iki tərəfdə tuuludsa biz burada ə, had to deyənləri C-ni çıxardırıq. Have you to olmaz deyir çıxır. Did you have? Hadn't to olmaz, yəni çıxdı qaldı A B variantı. Biz də bilirük ki, əgər sualda nə, hansı köməkçi feldən verilsə, cavabda da onunla qaytarmalı o vil ilə biz hədi verə bilmər yox, gələcəyinin keçmişi. Ona görə B-ni çıxartdıq, qaldı A variantı. Düzgün variantımız oldu A. 608-ə 88 baxırıq. 88-də boş qablar çirkli idi. Çirkli deyil, daha doğrusu, buna görə mən onları have won't have to olmalıdı. Birinci cavablara baxırıq. Won't have to olmalıdı. Y çıxır. Həm to deyilən yoxdur, belə bir şey yoxdur. Qalır 3 variantımız. Və çirkli deyildisə mən onları yuyamamalıyam da niyə yuyamalıyam ki? A da çıxır, B -da çıxır, də çıxır. Düzgün variantımız Y. 88-də Y-ni götürəcəyəm. 89-a baxırıq. 89-da düzgün variantı götürəcək demələr. 89-a deyir ki, siz imtahana keçmək üçün səylə çalışmalısan. Deyir, çalışmamalısan ki, Yunan 89-da Yunan iz işlənməz. able to-dur, will be able to-dur, haven't to do, yoxdur. Düzgün variantımız D idi. Düzgün variantımız oldu D variantı 89-da D. Sonra 90-a baxırıq. 90-da does has to olmur. A çıxır sonra burda 90-da deməli has had to olmaz, bu da çıxır. Çünki had to does-la düzəlir. Does have to, did have to, ha. Hə, bu tərəfdə was-ı deyə budaq cümlədə. Biz orda does-la buildə verəmərik. Düzgün variantımız 90-da E variantı. May modal felinə keçdik. May modal felin nədir? May modal felə onlar bilər kimi tərcümə olunur, icazə bildirir, mümkünlüyü bildirir indiki zamanda. Və sual cümləsində icazə kimi, məsələn, May I come in? Şəhər girə bilərəm. May I go, go out? Şölə çıxa bilərəm və s. deyə bilərik. Keçmiş zaman forması mightdir. Mümkünlüyü də bildirir. Məsələn, desən ki, there are lots of clouds, çoxlu buludlar var. It may rain. Yağış olar ola bilər, yaşa bilər. Belə tərcümə mümkünlüyü deyirsən, ehtimal possibility. E, və mayd dedi keçmiş zamanda işlənir. Mayd isim kimi də güc qüvvədir. Can modal feldə isim kimi dəmir qutu idi də. Sonra sinonimdə bir allow to-dur, be, to be permitted-dur to sinonim kimi. Bunlar işlənir. Mayi bəzən e, sual verərkən, e, inkarda maslan da əvəz eləyə bilər. Yəni orada qəti şəkildə e, biz yox deyiriksə, verə bilərik. İndi baxırıq cavablara. May sualın inkarını özü düzəldir. Özündən sonra da to gəlmir və cümlədə keçmiş zamanda, keçmiş zamanda dırsam biz burada may çıxardırıq. Would be able to olmalıydı, nə deddi? Deyim, modal fel yoxdur. Qalır A C variantı would be able to ilə işlənir. Qalır C variantı keçmiş zamanda götürürük. 92-yə baxırıq. Konfransdan sonra siz sizə gedə bilərsiniz. Ot ilə işlənir. Hadn't to səhvdir. Don't need olmaz. Need to yoxdur. Düzgün variantımız 92-də E variantı. 93-cü suala baxırıq. Xüsusan asked her mother. Burda deməli 93-də düzgün variantı götürəcük. A variantında məsələn, e, burada nə səhvdir? E, Baxıraq, cümlə keçmiş zamanda dursa, mayı götürənmərik. Would be able to olur, o da çıxır. Has had to çıxır, will have to çıxır, qalır B variantı. Çünki cümlə keçmişdədsə, keçmişə uyğun modal felin qoyuruq. 94-ə baxırıq. Ana, mən artıq ev təşərrüğümü bitirmişəm, televizora indi baxa bilərəm. İcazə istəyir də burada televiziyaya baxa bilərəm B varianta. Cümlə indiki zamanda olduğuna görə may ilə verir. Will have to-dur. Have du dasdan gəlir sualda həm də özü tu qəbul edilir. Ot tu xüsusi bir yerdə olmur. Ot məbtəda, sonra tu olur. Might də tu ilə işlənmir. 95-ə baxırıq. 95-də keyd açarını heç harda tapa bilmir. O küçədə onu. Hə, burada nə qoyacaq? Ola bilsin ki, burada kent bilirsiniz, kent varsa heç harda tapa bilmir. İndiki zamandadır. İndiki zamandadsa həd, həd həd tu çıxır, might çıxır, keçmişdə də qalır. AB e variantı. AB qalırsa has had to drop drop diyor drop olardı axı. Had to e, nə ilə çıxır işlənilir. Məsələlərlə işlənir də hətta. Ona görə e də çıxır qalır AB variantı. Yaxşı e, might have dropped nədir? Could be dropped nədir? kutubiyi dropped məhculdadır. Burada məhcul lazımdır. axı modal fel plus be plus felsət 2 olur axı past participle olur. Məhculdur. Burada məhcul ola bilməz. Niyə ola bilməz? Çünki özündən sonra obyekt var, it var. İcratçı da var və özündən sonra obyekt də var. Bu ola bilməz. Deməli might have dropped. Bəs might have drop nə gedir? Ola bilsin ki, dironu küçədə itirib. Küçədə salıb da əvvəlcədə. Bunu ehtimalı bildirir. Bu ehtimalı bildirir və bunu ehtimal kimi götürürük ki might have participated ehtimalı bildirir. Yəni past possibility bildirir, keçmiş ehtimalı bildirir. Üçüncü variantımız olur A variantı. Keçmiş ehtimalı bildirdiyinə görə biz götürdük A. Nowadays of the students to come to school. Burda nə olacaq? Cümlədə last pick var, keçmiş zamandır. Keçmiş zamanda isə have çıxır. Anaizədirsə təkdədir. Ona görə bizdə cəmələr lazımdır. Vay çıxır, r çıxır. Qalır a, e variantı. Və keçmiş zamandsa bizə bitmiş zamanda a bitmişdi lazımdır. Düzgün variantımız 96 e variantı. 97-ci suala baxırıq. 97-də if you don't feel better, əgər özünü yaxşı hiss etmirsənsə onda deyək ki, gedə bilərsən, getməlisən. C çıxır çünki od tolaşları may tolaşdırmır. are able to ilə işlənir. Qalır m b ilə yeydə ye was you burning olardı çünki you wasn't ştənməz. Düzgün variant 97 b variantı. 98-ə baxırıq. 98-də were chat b atom at 8 o'clock olardı. Olacaq daha doğrusu, olacaq. Dir o deyə keçmiş zamandır. O əmin deyil, wasn't sure. Bir dəqiqə was sure-ı sənin buradan. Hə. Burda deyir ki, o əmin deyil. Deyir, e, burda da yəni bizə bir, elə bir ehtimal lazımdır. Və düzgün variant kimi, həm də keçmişdə olduğuna görə, burda məy olan məz, maslı olan məz, həstə olan məz, kən olan məz, keçmiş zamanda,sa keçmiş zamanda da mətnlə cavab verəcəyik, çünki cümlə üsulu başdan ayağa keçmiş zamandadır. İkinci cümlə. should, ought, mod, modal felləri ona baxırıq shoulddır, gərək-gərək ki, deməkdir, ought da e, mal-mülk kimi tərcümə olunur və should özü sual-inkarı özü düzəldir, e, ought da sual-inkarı özü düzəldir. E, məsləhət bildirir ikisi də gərək mal-mülk kimi tərcümə olunur. Nədik zamanlıqdan işlənələr. E, ought amma sual-inkar düzəldərkən ought must-dan əvvələ keçir. İndi baxırıq 99-cu testə, 99-cu testə. Hava deyir çox soyuqdur indiki zamandadır. Bizə keçmiş vaxta çıxartdaq, yoxdur hələ ki. Və ikinci cümlə to ilə başlayırsa, needn't olanmaz, shouldn't olanmaz, don't need olanmaz, qalır canla D variantı tərcümə lazımdır. Hava çox soyuqdur, siz belə havada, açıq havada, yəni soyuqdusa, demə deyir, olmamalsan da gərək olmayarsa məsləhət verir ki, olmayasan. 100-ə baxırıq, 100-cü suala, 100-də Əgər də məni to varsa və cümlədə is. Bu da cümlədə is indiki zamandadır. Ona görə biz burada ümumiyyətlə might to ilə işləmir, çıxartdıq. Sonra neither tonaşdırmaz will be able to olmalı qalır out yoxsa had. Əlbəttə ki indiki zaman varsa orada had verirəm mərik A variantı. 100də A variantı. 101-ə baxırıq. Mənim evimin e, mənim ev bitkilərim həmişə məhv olur. Mən nə edə bilərəm? Yəni tez xarab olur. Solur. Nə edə bilərəm? Məsləhət istəyir. Ona görə məsləhət kimi verə bilərik şudur. Hət çıxır, həfət to ilə işlənir. Həm də yox, həfət daha doğrusu burda həfət ümiyyətlə səhvdir. Did, məsələn, what do I have to Bu ümiyyətlə səhvdir. Have, have what I have I do da səhvdir. Çünki əgər bunu bitmişdə də versə, hətta səhvdir. Çünki have fel sifət kimi də səslənir. O to ilə işlənir. Qalıbinal variantda yerdə qalan bütün variantlar səhvdir. Ümumiyyətlə quruluşda səhvdir səhv də, səhv işlənib. 102-yə baxırıq. 102-də tom deyir e, ciddi e, çox, yəni xəstə görsənir. O həkimə, başçəkminə də həkimə. O cümlə hansı zamanda? İndiki zamanda, hətta onu çıxartdıq. E, sonra neçs qəbul etməməldim modal fel kimi? E, wouldn't keçmiş zamandadır. Bizə lazımdır would. Qalır D ilə C variantı. D ilə C qarsa o tutunla işlənir. 102-də C variantı. 103-ə baxırıq. 103-də fast foodlar çoxsüz. Deyir çünki siz ə, mədəniz ağrıyır, mədəniz ağrıyırsa gələ yeməyəsən də, yeyəsən də yeməyəsən ki, mədə sağlayanə məsləhət görsən ki, gedib yeyə. Və əlbəttə ki, A variantıdır da. Başqa variant ola bilməz axı. should not have eaten. Should have bir də should not have var. Passive expeditiondə bunlar. Keçmiş gözlənti. Yerdə qalan variantı ümumiyyətlə tərcümə baxımından hələ birinci tərcümə baxımından səhvdir bizim variantımız o r variantı 103-də. 104-ə baxırıq. Ə, hər şeyə görə Allaha minnətdar, minnətdarıq. O to ilə işlənir. Must to ilə işləməz, net to ilə işlənməz. Qalır A və variantı 104-də. Nəbəttə ki, burada have to-dan sonra mütləq fel gəlmədi. Bu grateful sifətdir. Ona görə ancaq çıxdı qaldı B variantı. 105-ə baxırıq. To var. To tu, must to ilə işlənməz, net to ilə işləmir. Should da, can da qalır D variantı. O, çünki tunaşdır. Nid modal felinə keçdiyin nid modal feli ixtilix xarakterə malikdir. Həm əsas fel kimi, həm modal fel kimi işlənir. Əsas fel kimi işlənəndə sualı inkarı dutasditnə do, düzəlir, sualda dutasdit do, məbtədən əvvələ keçir. İnkarda duzdudasditdən do, do, sonra not artırılır. Üçün şəxsə s qəbul edir. Sonra özünə sonra əvizlik gəlir, özündən sonra əsas fel kimi isim gəlir. Ə, əsas fel kimi özündən sonra üçün şəxsə es qəbul edir, keçmiş zamanda ə, keçmiş zamanda idi, qəbul edir. Özündən sonra tulu məsələr gəlir, sonra tamamlıq gəlir və ya ing-li fel gəlir, amma tamamlıq gəlmir. Məsələn deyə bilərik ki, my house needs, ə, məsələn, ə, cleaning ya to repairing ya bel olanda özündən sonra tamamlıq gəlmir ing-li fel gələndə. I need to clean the, ə, məsələn, house belə olanda amma ə, özündən sonra to gələndə özünə fel gəlir, sonra da obyekt gəlir. Deməli burada indi cavablara bir-bir baxırıq. Amma modal fel kimi işdənərsə, sualın inkarın özü düzəldir. Özündən sonra gələn fel tossuz işlənir. Ə, sual inkarın özü düzəldəcək, tossuz işlənəcək, üçüncü şəxsə iski qəbul etməyəcək, özündən sonra tossuz fel gələcək, ingə qəbul etməyəcək. İndi baxaq onda cavablara. Don't need olmalıdır. Çünki modal verb kimi bizdən soruşur burada. Modal verb kimi soruşursaq, özündən sonra Deməli burada cavlar o. Need don't need ola bilməz. Need to da ola bilməz. Və indi tərcümə lazımdır bizə. Mən sizin ayqabıları artıq təmizləmişəm. Sizin təmizləmə ehtiyacınız yoxdur da düzgün variant B. Tərcümə baxımından B variantı 106-da B variantı doğrudur. Sonra 107-yə baxırıq siz. Yağış yağır, yağmır, siz çətirə ehtiyac yoxdur da götürəsən. Niyə götürəsən? Ehtiyac yoxdur. Əvvəlcədən götürmüsən? Deyirəm ki, ehtiyac yox idi. Yəni götürməyədün gərək. Ona görə need not have taken. Need. Hə, ha, need not have taken götürəcək burda. Digər variantlar uyğun deyil. Məsələn, B-də need tokyo taken olmalı idi ə təhətotoxu take olmalı idi. Need to take olardı. Məsələn, C variantında don't need to take olardı, əgər əsas fel kimi deyirsə. Çünki düzgün variant kimi soruşanda həm əsas fel kimi götürməyələr, həm modal fel kimi. Gələ ki, iki formanın ikisində də onda düz işləsinsin də. Məsələn, D variantında əsas fel kimi verib, amma burada need-dən sonra to olmalıtdı. Çünki özündən sonra fel gələndə to qəbul edilir. Sonra E variantında da need have taken. Aha, təsdiqdə verib, bizə lazımdır bizə. Burada e İnçard olmalıdı o da A variantında. Sonra 108-ci suala baxırıq. 108-də Modal verb deyir, tapın düzgün modal verb. Burada A variantında I have packed ol. Bütün şeyləri qablaşdırmışam. Siz narahat olmağa yenə yəni, ehtiyacınız yoxdur da. Düzgün variant ki, əlbəttə ki, elə tərcümə baxımından da C, C variantı doğrudur burada. C variantını götürəcəyik don't need to be olmaz, modal verb kimi don't need olmaz, net to be, bu da olmaz, mas be olmayacaq. Rahat olun, rahat olmalısan. Əgər sən hər şeyin qablaşdırılıbsa. 109-a baxırıq, ehtiyac yoxdur. Yəni pul xərcləməyə, belə çox pul xərcləməyə ehtiyacın yoxdur. Nətdən sonra dedi ki, modal fel kimi işlənirsə, inkarın özü düzəldə və inkarın özü görürük düzəldirsə, deməli modal fel kimi işlənir və özündən sonra da tulsuz fel gəlməlidir. O da bir-dən yeganə A variantıdır. Sonla başlayıb, to'la başlayıb, to'la başlayıb, eni ilə başlayıb. 110-a baxırıq. Yenə də modal feldir. Yəni sualın özü, inkarın özü düzəldirsə, deməli özündən sonra tulsuz fel gələcək. O da G variantındadır. Yeganə cavab E variantıdır. Digərdə qalan anybody ilə başlayıb, to'la başlayıb, to'la başlayıb, artikl ilə başlayıb. 111-ci suala baxırıq. Go shopping, pazarlık etmək. Burda if there is enough food. To... Burda odd ilə işlənir. Ona görə çıxardırıq 111-də odd ilə işlənir çıxdı. Ə, sonra neither didn't, neither çıxdı çünki modal verbdirsə deyə də çıxır. Qalır AB tərcümə lazımdır. Əgər evinizdə kifayət qədər e, ərzaq varsa, deməli sizin mağazaya getməyə ehtiyacınız yoxdur. C varianta tərcümə baxım. 112. Today bu gün deyir, need to ehtiyac yoxdur və this kind variant kimi deyirsə, deməli həm də əsas fel kimi götürə bilərik. Əsas fel kimi götürsək 112-də burada yox, 112-də hə, 112-də əsas fel kimi düzgün variantı deyir. Deməli həm əsas fel kimi, onda həm modal fel kimi baxaq də. Need to way to olmaz. Çıxdı. Why needn't we go deyə bilərlər udu. Elə modal fel var da elə biz də çünki mövzumuz modal feldir. Bir modal fel kimi axtarırıq. Düzgün variant deyildi. Modal fel kimi olmasdı onda hə. Əsas fel kimi axtarardıq. 113-ə baxırıq. 113-də and cümlədə either var inkardadır needn't ilə verib. Deməli biz bunun təsdiqin 113-ə götürə bilərik nə? Needn't kimi çünki either İşlənibsə bu şotan səd və şotan sədə hər iki tərəfi özü keçmişdə hiss edir. E, daha doğrusu inkarda istidir. Ona görə burda neden sualın inkarını özü düzəltdiyinə görə biz onu modal fel kimi inkarda şotan sədə verəndə də neden ilə verəcəyik. 114-ə baxırıq. Bu çaydan özü sönür. Sizin onu söndürməyə ehtiyacınız yoxdur. Düzgün variant 114-də, A variantdadır. Çünki modal verbs kimi deyir. Ona görə Həm tərcümə baxımından da A düzdür də. Onsa B ilə C ümumiyyətlə səhvdir. Nitdə olmaz. Ehtiyacı var. Niyə ki özü sönürsə ikisini də söndürmək ehtiyacı də var. A variantı doğrudur tərcümə baxımından. 115-ə baxırıq. 115-də ümumiyyətlə no gördüysə, deməli cavabda no olan cavab mütləq olmalıdır. Ona görə biz burada ə, mastı çıxartdıq. Məsələn B-ni çıxartdıq ə an an getdi niyə hasn'tdir bunlar heç vaxt özləri əgər ə, modal verb kimi versə bunlar modal fel ki hasn't hasn't deyilən belə bir modal fel yoxdur ya doesn't həftə olar ya didn't həftə olardı ona görə bunlar çıxartdıq a və b-nə də çıxarırıq a və c-nə də çıxardırıq qalır d e variantı e variantı otdan işlənir qalır bir dənə 115-də d variantı 116-ya baxırıq 116-da modal feilləri olan düzgün cümləni tapırıq. Yenidən əpələcəyəsiz, üzr etmə e, e, istəmək ehtiyacınız yox. A düz, bir doğrudur, daha doğrusu adi yəndə bir doğrudur. Bir doğrudur, çünki neydədən sonra fel gəlib, əsas fel gəlib heçinsiz. Bir doğrudur hələ ki. İkidən heç özündən sonra isim gəlib səhvdir. Əvəzliklə isim gəlib səhvdir as of field orada. 3-də need to, bu da əsas feldir. Özündən sonra to gəlib. 4-də didn't plan fel gəlib özündən sonra 4-də doğrudur. 1 4 C variantı. 117-yə baxırıq. 117-də he carried the luggage. Ə, deməli burada deyir ki, ha, hə, burada nə deyir? Qarışıq test verib də artıq burada any longer varsa inkarıdır və inkarda işlənəndə inkarda işlənibsə, deməli burada biz Ə birinci tərəfdə inkarata götürməliyik. Ona görə A çıxır, C çıxır. N e longer çünki inkarda işlənir də. Qalır bizim üç variantımız need to olan e, belə modal fel yoxdur. Qalır B, D variantı. BD qalırsa burda nə eləyəcək? Nəyə fikir verəcək cümlədə? 117-də biz burada, hə, nəyə baxacağıq? biz bunun zamanın bilə bilmərik, hiyə baxırıq, hiy. Axı, bütün şəxs də onu həftə ilə verə bilməri yoxdur, çünki söhbət hiydən gedir. Ona görə D variantını götürürük. Bir də açar söz o yətdim. 118-ə baxırıq, çoxlu pul qazanmaq. O tunla işlənər də. Tunla işlənənlər, işləməyənlər çıxardaq B çıxır, E çıxır. 3 variantımız qalır və ikinci boşluğa baxırıq. İkinci tərəfdə də tutssa Burda deməli tərcümə lazımdır. Mütləq tərcümə lazımdır. 118-də deməli A-da odd tu. Hə, o A-da odd tu olmalıdır, amma uyuq burda hələki saxlayırıq. Deməli odd unsu orada tu var da. Burda deməli yenini çıxartdıq, qaldı nə? Did has, had to, was able to. Bir də qaldı B variantı daha doğrusu A A C D. Yaxşı, burada nə niy deyirik? Bunlar üçü də uyğundur. Deməli deyir ki, siz çoxlu pul qazanmalısınız bu maşını almaq üçün. Məqsəd zərfliyi var. Burada məqsədi bildirir. Məqsədi bildirdiyinə görə, məqsədi bildirəndə biz ə, be able to götürə bilərik. Ona görə düzgün variant kimi C-dir. C-də məqsədi bilir. Be able to məqsədi bildirdiyinə görə ə, məqsəd bildirdiyinə görə məqsəd zərfliyi olduğuna görə biz götürəcəyik sadəcə C variantını ancaq buna görə bunu almaq üçün yəni o pul qazanmalıdır çoxlu pul qazanmalıdır yəni bunu almaq məqsədinə görə be able to ona görə c variantı doğrudur 119-a baxırıq 119-da did you have to ought you to didn't you bu 4-5 səfdir çünki burada düz modal fel kimi də səfdir əsas fel kimi də səfdir çünki əsas fel kimi olsaydı özündən sonra gəlik to olardı nə edəndə you to səfdir sonra should you to hafta do you have to did you have to ought you to 119-a deməli bizim 3 dənə düz cavabımız olur. 2 1 3 C variantı. 120-ci suala baxırıq. 120-də will be able to won't have have won't hafta çıxardıq və have andə kəndə çıxır. Don't unit də çıxır. Modal fel lazımdır bizə. Qalır AB tərcümə lazımdır. AB qalırsa, tərcümə lazımdırsa A də deyir ki, siz beləcə gəzməyə ehtiyacınız yoxdur, yaxud da var. Siz qətara çata biləcəksiniz. Yəni ehtiyaclıqda çata biləcəksən. Demənal variantı tərcümə baxımından düzdür. Sənin belə cəld qaçmaq ehtiyacın yoxdur sənin çünki vaxtında çata biləcəksən. Amma B-də deyir, məsən cəld qaçmalısan, sən ə, çatmamalsan. A variantı düzdür. 121-ə baxırıq. 121-də Kate Collective a lot of information about the city before go. Burada deyir, ora getməzdən əvvəl şəhər haqqında çoxlu məlumat ə, Kate toplama aldı. Nito səhvdir. Nito-nu çıxartdıq. Modan fel ki, mən daha doğrusu, əsas fel kimi də səhvdir. Had to will be able to olar bu çıxdı. Qalır 4 dənə variantı 121-də. Biz burada nə çıxır? A, will be able to dedik çıxır. Bir də Nito-la işləmir, o da çıxdı. Demə qalır 1 doğrudur. We will have to dollar. Sonra 2-də, 3-də, 5-də. Bəs 6 niyə səhvdir? Çünki bu has been able to olmalı idi. Axı bitmişdə olmalı, bitmişdə olanda has orada bitmişi göstərsə də been olmalı idi. Been able to olmalı idi. A variantı düzdür. 122-ci suala baxırıq. 122-də n no varsa, axır cavab n-nin olan olmalıdı. Ona görə b çıxır. Have I turn olmaz, d çıxır. Otla işlədən e çıxır. Hətlə sual cümləsi başlanmaz. Qaldı avarianta 122-də a. Ah, 123. 122-23-də netla işləməz, otla işlənir. 24 b varianta. 124-ə baxırıq. Didn't have to çıxır. Yox, tərcümə lazımdır. Tərcümə elə sonra biləydim. Hə, let's veribsə 10 saatdən tərəfə çıxır. Don't need də yoxdur onda. Uh, need to da yoxdur. Qalır 1 2 5 6 3-dən 124-də 3 dənə, 124 -də, dənə cavab var, C variantı. 125-ə baxırıq. Həkim deyir indiki zamanda. İndiki zamanda deyirsə 4-ü çıxartdıq don hav tolaşdırılır 3 da çıxdı 1 2 a varianta 126-ya baxırıq will have tolaşdırılır 5 çıxır o tolaşdırılır 3 çıxır sonra deməli olacaq burada 1 2 3 Mod have to olmaz axı did I have to olar. 6 səhfdə də, 6 səhfdə 1 2 4 3 nə variant. 127-yə baxırıq. Tom, əgər hər şey aydın başa düşmək istəyirsə, o e, qulaq müəllimə qulağa sərkən çox diqqətli olmalıtdı. 1 çıxır. Netu yoxdur, neçisə yoxdur. Nə çal sıydı? Onda gələ özünə sonra tolu gəlir də, gələ əsas fil kimi çıxandırs idi. Sonra həf-hət 5 də səfdir. Hīnən həb işlənməz. Qalır 2 4 3. A variantı. 128-ə baxırıq. 128-də tu varsa, çalarlara baxırıq. 1 olan məs. Bel çıxdı. Sonra şot çıxdı, nit də çıxdı. Qalır 2 ilə 5. 2 dənə variantımız var. Çünki burada tu var idi, ona görə çıxartdıq olar. 729 da yenə tu var. Qut çıxır, nit çıxır, nit də çıxır. Qalır burada 1 6 5. 165 ordadır, B, B variantı. 130-a baxırıq. 130-da. Hədən dolmaz, B çıxır. Niton aş dəmir, Y də çıxır, A da çıxır, D variantı. 131-ə baxırıq. Tu ilə işlənilən. Birinci tərəfdə, ikinci tərəfdə tuulsuzlar olacaq. Otu ilə işlənir, çıxır kən t ilə işdəmir y çıxır. n t ilə işdəmir d çıxır, b də çıxır. Güzgün variantimiz 131-də onda elə c variantda. Hər iki boşluğa baxırıq, işimizi asanlaşdırırıq. 132-yə baxırıq. 132-də t birinci tərəfdə də t-dir, ikinci tərəfdə də t-dir. b ilə d çıxır, çünki birinci tərəfdə onlar t-ni qəbul etmir, a da çıxır thü qəbul eləmir. Qalır ki, variantımız. İkinci tərəfdə need to qəbul eləmir, C-də çıxır, qalır E variantı. 132-də E variantı İc tərcüməsiz rahat tapmaq olur. 133-ə baxırıq. 133-də maz mazə may I go with you? Burda no, no varsa, ikinci tərəfdə deməli no-nunda cavabı biz verədə bilərik. Yox, özünə sonra təsdiq kimi də götürə bilərik. Ancaq tərcümə lazımdır. Birinci cavablara baxırıq. Have burada ə, deməli 133-də have to-nun işləri çıxdı, o to-nun işləri çıxdı. O to-nun işləri çıxdı, qaldı burada Y-nə D variantı. Y-nən D qalırsa tərcümə lazımdır. dinə deyərsə tərcümə azmandır. İndi tərcüməyə baxaq. Deyir ki, ana mən ə, sizinlə gedə bilərəm deyir, "Yox, sən ə, getməməlisən. Sən getməməlisən. Sən dəvəli də qalmalısan dərsləri hazırlamalsan. Diçə variant dedidə birinci tərəfdə nə varsa elə bir ikinci birinci tərəfdə özündən sonra da inkar gəlmir. Nov olan yerdə vergüllə ayrılır. Yenə no qoyulmalıdı. Təsdiqdirsə təsdiq, inkardsa inkar olur yanında. 134-ə baxırıq. 134-də A-da məsəl neyidə olan məs. C-də neyidə çıxır? Çünki modal fel kümə ilə 4-də olar inqilə quruluşu yoxdur. Qalır digər 3 variantımız. Digər 3 variant qalırsa, burada nə ola bilər? Məsələn, ə, burada deyir ki, qonaqlar qızların heç birinə tanımadı. Qızların heç birinə qonaqlar tanıya bilmədi. Nayzarın canında inkarlıq vardı. Ona görə biz başqa inkar götürə bilmərik. Ona görə burada bəynə də çıxartdıq. Qar D ilə E variantına və ikinci tərəfin tərcüməsinə baxırıq. Deyir ki, buna görə mən onları təqdim etməli oldum. Təqdim niyə etməsincə? Təqdim etməli olur. Deyir ki, mən qızları heç birini tanıya bilmədim, ona görə təqdim etməli oldum. Düzgün variantımız ola b, variantı 134-də. 135-ci suala baxırıq. 135-də 135-ci sualda ətir ki, Kate ən bahalı paltar alıb, almaq, sonra çünki deyir o ev üçün kirayə pulu ödəmək. Hə, birinci varianta baxaq. Səhv variantları çıxarda quruluşuna görə C çıxır, A çıxır. O tonaşların indent yoxdur wasn't able to lan işləmir yəxır qalır b d variantda b d qalırsa tərcümə lazımdır deyir ki it, ə, ən bahalı paltarı ala bilmədi çünki o ev üçün kirayə haqqı ödəməli idi də b variantı düzdür də ala bilmədi almağa ehtiyacı yoxdu deməsən ki ala bilməzdi couldn't ala bilməzdi düzgün variant kimi b idi needed ehtiyacı yoxdur couldn't o deyir ən bahalı paltarı ala bilməzdi çünki o ev üçün kirayə ödəyirdi Ə ton başa düşdü ki, nihayet ton başa düşdü ki, o işləmək. Ə, birinci tulları saxlaq, tulsuzları çıxardaq. Hamsı uyğun gəlir birinci tərəfdə. Deməli, ikinci tərəfə baxacağıq. Needed, didn't need olmaz. Uh, Will have to ilə işlənir C çıxır. Needed yoxdur, qalır D ilə A variantı. D ilə A. D ilə A qalırsa, deməli biz burada Tərcümə lazımdı da? Yox, tərcümə yox, tərcümə Und də ehtiyac yoxdur. Əgər ancaqsın keçmişdədirsə, won't be able to olmaz. Düzgün variantımız onda olur D. 137-yə baxırıq. Anası xəstə olduğuna görə o qalmalı, sonra deyir ki, o bizə qoşulmaq. Hə, ikinci sətirdə tutsa niyə çıxır? Won't be able to'dur. Couldn't olmaz, couldn't olmaz. Düzgün variant 137-də də C. 138-ə baxırıq. 138-də 138-də. Pəli sözü cəmdədir. Cəmdədir. Sonra lasvik keçmiş zamandadır. Ona görə mən burada indiki zamana aid varsa çıxardım amma yoxdur. Keçmiş zaman polis cəmdirsə what çıxır bir də nə. İkinci boşluqlara baxıram. Keçmişdədsə has not be able to olar. Hə, var burada. Has not be-o bin olmalıdı. Ona görə D çıxır. Sonra had be you had been able to olar. D çıxdı. Sonra qaldı burda A-dan E variantı. Keçmiş zamandsa E bizə lazım deyil. Düzgün variantımız 138-də A variantıdır. 139-a baxırıq. Əgər sən kredit kartına ehtiyacın varsa, sən nağd pul ödəməlisən, yoxsa ödəməsən. Düzgün variant kimi 1-dən 2-ni götürəcək burda ehtiyac yoxdur ödəməyə. Ona görə kasaya ödəməyə ehtiyac yoxdur. Ona görə götürürük yonda 1-dən 2-yə. 140-a baxırıq. Əgər sən danışa bilirsənsə, onda sən bu istiqamətdə işləyə bilərsən. 4-5 işləyə biləcəksən, işləyə bilərsən. Would be able to, to do, .net need yoxdur, .net yoxdur. 141. 141-dən Əgər sən imtahandan keçə keçmirsənsə, məyus olma. sən çox oxu. Çox oxumamalıq demərsən axı, çox oxumalısan deyirsən də. Mustdan sonra must. Must not be. Mustdan sonra fel olmalıdır. Must be. Bir dəqə must able to, can, could, don't have to. Əgər sən deyirsən imtahandan keçə bilməmisənsə, sən məyus olma xoxo. Belə tərcümə eləyə bilərik də, əgər sən keçməmsənsə. Məsələn, deyəni to olmaz. Nit o çıxır. Sonra, gəlin, disappointed sifətdirsə burada. Onda sifətsə burada nə çıxa bilərik? Don't have to özünün sonra onda fel gəlir. Hə, yox, yox, bu üçüncü tərəfdə. Demə, burada must not bina nişdən alırdı. İkinci səftdə ona görəcəyi çıxır çünki orada fel yoxdur. Mən tərcüməyə görə indi burda düzgün variant A variantıdır da. Gərək sən deyə çox oxuyasan. Ağ bir də nə E variantının A variantən fərqi odur ki, ə, orada hamsı indiki zamandadır, yəni keçmişdədir. Burada indiki zamanda müraciət edilir. Həm də ki burada həttə olmayacaq də şut məsləhət verir bu gün var 141-də A-dır. 142-yə baxırıq. Həm də ki, yeddə have to-dan sonra bir işlənməli idi. Ona görə səhvdir. Have to be, hadn't have, have to öz başına işlənmə bilməz. Çünki orada sifətdir. Have didn't have to be olmalı idi. Ona görə y səhvdir. A variantı doğrudur. 142-yə baxırıq. 142-də Boşluqlara birinci başluruq. Boşluqları ikinci də tu ilə işləyib nit çıxır ona görə nit çıxır, şut çıxır. Qalır C, D, C, D. Duyu da kod ola məsəxə 142-də. Ona görə D-də çıxır, düzgün variantımız olur. 100 e, 142-də C variantı. 143-ə baxırıq. 143-də siz fikirləşməyirsiniz ki, o bu çobudluğa görə üzr istəmək. Deməli burada götürəcük. Üzr istəməyəcək. Fikirləşmirsiniz. Burada tu var birinci boşluqda. Don't, doesn't, need çıxır, needs çıxır, need çıxır, should çıxır. Onda qalıb 1-lə 3 B variantı. 144-ə baxıram. 144-də look at keçmiş zamanda. Hazant ona görə çıxır. 4 variantımız qaldı. Nedət də çıxır. 3 variantımız qaldı. 1, 3, 4. Və burada nə çatmır? Hazant be e, able to-dan sonra Ha bunu da çıxartdıq də. Qalır onda 1 3 4. 3-də də qutun B. Burda səftaxı. Tick pat var da, 1 çıxır. Ona görə olur 1-dən 4 B variantı. 145-ə baxırıq. Kaspidə 145. Əgər sənin bu hadisədə günahın yoxdursa, sən onda onlara hətta siz onlar inandırmalısınız, gələ inandirasınız. Cümlə indiki zamandadır, nidə də olmaz, o to ilə işlənir. Had to shoot will be able to. Əlbəttə ki, burada 1-5 olacaq. Had to keçmiş zamandadır. Oldu A variantı 145 A variantı. 146-da evə yenə görürük, evə bitmiş zamanda işlənir. Ona görə A çıxır haven't saveddir. Haven't E də çıxır. Have need dolmaz. Düzgün variantımız 146 D variantı. 147-yə baxırıq. 147-də say fail görürük. O tunla işlənir. Had have to bu səftdir. Will have to olar, must olar, have to olar, 1 3 4. 5-də should have. Should have səhvdir, xoq. 1 3 2 1 3 2 C variantı 148-ə baxırıq 148-də orada ə, deməli why did you ask your friend to help you you ay tapşırığını etmək ə, deməli burada need to need did to olmaz çıxdı will be able todu budub able todu deməli ə, o tutdu. Ottu dağırsa ona ottu olmalı idi özündən sonra dedə netdə olmaz. 1 2 5 A variantı. 149-a baxırıq. 149-da sən də bura da ee, maşın park etməməlsən, yoxsa sən cərmələnəcəksən. Əlbəttə ki, tərcümə baxımından da düzgün variant kimi A-dır. A variantı düzdür. Ottu nəşdənir. We well need very burada səftdə won't have to-dur. Nittə tunu işlənmir. 150-də 150-də birinci başlıq spent field-dir. Don't need olmaz. Didn't need olmaz. Və qalır burada 4 variantımız. 4 variant qarsa bu kitablar dəyərlidir deyil, oxumaq üçün dəyərlidir. Buna görə siz çox vaxt onlara nə edəcəyə 150-də nittend Deməli burada götürəcəyəm də inkardan. Çox oxumamalsan da tərcümə lazımdır burada. 1-nə 4-lər də çıxır. 1-nə 4 o da B variantı.